Zaqatala rayonuna yağan güclü leysan yağışı bir neçə kənddə ciddi fəsadlara yol açıb. Dağlara yağan leysan yağışları nəticəsində rayon ərazisindən keçən dağ çaylarında suyun səviyyəsi kəskin artıb. Hədiyanı sahələrin və kənd yolları sel sularına qərq olub. Muxaq kəndində ağaclar aşaraq elektrik xətlərini və telefon naqillərini qırıb. Hazırda bəzi ərazilərdə elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Külək və yağış qonşu yuxarı çardağlar kəndində də fəsadlara yol açıb. Ən ciddi ziyanlıq isə kəndin məktəbində qeyd alınıb. Belə ki, yuxarı çardağlar kənd tam orta məktəbinin dam örtüyü uçub, nəticədə məktəbin sinif otaqlarına su dolub. Gece 5'e kalmış başladı da yağmağı. O vaxtından yağdı, bütün geldi sel, doldu bütün həyat bacar, damın içi, hər yer. Traktor getirib, qazdırıb, elə suyun qabağını açmış. Habud da bütün agarod hamı batdı, damın içi batdı. Əkdığımız hər şeydə suyun altındadır. Evin altı su, həyat su. Bir metrə su var həyətdə. Belə birinci dəfə olubdu belə bir fəlakət. Allah özü kömək olsun. Əkdığımız hər şey tələf oldu, getdi də. Axşam yağan külək, yağış nəticəsində, yəni bir 15 minə yaxını bir zərər olubdu. Yaşayış elə bir ki, hazırlamışdılar ki, ücə daha köçüb yaşamaq üçün daha hazır idi. İndi qismət olmadı, tüm patolog da tökülüb, kırışağını da külək götürübdü. Aboyzal hər şey işinə yaramırdı elə bir ki. Hazırda adiyyəti qurumlar dəymiş ziyanın aradan qaldırılması istiqamətində işlər aparır. Məlumata görə güclü külək nəticəsində 40-a yaxın iri gövdəli ağac aşıb, 15 evin həyətiyanı sahəsinə yağış suları dolub.